Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müəllimlərin əmək haqlarının artırılması ilə bağlı sərəncamlar məktəb psixoloqları, uşaq birliyi rəhbərlərinə şamil olunmur. Xəzər Xəbər az xəbər verir ki, bunu İlim və Təhsil Nazirliyinin İctimaiyyət və Əlaqələr sektorunun müdürü Cəsarət Valiyev açıqlayıb. Artımlarla bağlı sərəncamları şərh edən Cəsarət Valiyevun sözlərinə görə, bu artımlar diagnostik qiymətləndirilməsi aparılmış və sertifikatlaşmadan keçən müəllimlərə şamil ediləcək. Qeyd edək ki, dövlət büdcəsindən maliyyələşən ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, həmin müəssisələrin direktor və direktor müavinlərinin, ha belə gənclərin çağırışa qədərki hazırlıq rəhbərlərinin aylıq vəzifə maaşları 2023-cü il fevralın 1-dən orta hesabla 10% artırılıb. Prezident İlham Əliyev bu barədə sərəncam imzalayıb. Prezident İlham Əliyev eyni zamanda dövlət peşə təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, o cümlədən gənclərin çağırışa qədərki hazırlıq və fiziki tərbiyə rəhbərlərinin idarə etmə və təlim fəaliyyəti ilə məşğul olan işçilərin əmək haqlarının artırılması haqqında da sərəncam imzalayıb. Onların da aylıq vəzifə maaşları 2023-cü il fevralın 1-dən orta hesabla 10% artırılıb.